Salam. Bu videoda göbələkli bilincikler pişirəcəyik. Əvvəlcə göbələkləri təmizləyib qabığını soyub yuyacağıq. Göbələklərin yalnız bu hissəsindən istifadə edəcəm. Göbələkləri qabığını soyub yuduqdan sonra xırda-xırda doğrayırıq. Maksimum xırda eləyirik ki, bunu blenderdən keçirəndə yaxşı xırdalansın. Göbələkləri belə tam xırdaladıqdan sonra vamodda su ilə pişirirəm. Üstünə bir stakan su dökürəm 200 ml. Və bunu vamodda yumşalana qədər bişirirəm. Göbələklər yumşaldıqdan sonra, əgər suyu qalıbsa da suyunu süzüb dökürük və göbələkləri blenderə götürürük. Üstünə 4 xrustal stakanla süd dökürük. Veya 3 stakan süt ve 1 stakan su karışığı. Bu ikisinin bir cins maye halına gelene kadar blenderda çalırıq. Blenderdaki karışığı dökürüm qaba. Üç tane yumurta əlavə edirik. Yarım çay kaşığı peso. Yarım çay kaşığı duz. Üç çay kaşığı duru yağ. Bunları çalırıq. Unu ələkdən keçirib bir stakan əlavə edirəm. Lazım olsa qatılıq almaq üçün bir az da əlavə edəcəm. Belə bir qatılıq əldə edirik və bunları adi qaydada blinçik tavasında pişiririk. Qıraqları qızarmağa başlayanda qıraqların ayıraq tavadan və rahatca tavadan çıxır. Qeyd edilən reseptlə belə nazik, qəşək, yumuşaq 32-33 dənə blend çıxdı. Buna içli olaraq mən toyuq filesi, xırda doğranmış, soğan, duz istiyot və yer kökü, teorkadan keçirilmiş, yer köküdən hazırlanmış içlik qoyacaq. Belə. Adi qaydada bunu qızardıb süfrəyə servis edə bilərsiniz. Mən qabda buzluğa qoyacağım. Sonra lazım olduqca götürüb istifadə eləməyirəm. Belə.